Gözlerim yollarda, ömrüm katarlarda. Ne yad ne bir doğma, ne imdat ne de korkma. Geçse de çok zaman, vicdan değil aman. Akşamınız xeyir. Qonaq qəbul edirsiniz? Xoş gəlmisən oğlum. Keçə içəri. Ay, təndir. Hə, Aytən. Zəhirmər Aytən. Arzuva çatdın? Hı? Mənə görə mən bu ailəmdə 100 dənə problem oldu. Allah sən bəlavı versin Şükrüyə. Aytan, nə olub? Nə olub? Deyim sənə nə olub. Sənə görə mən Fuadla evlənməliyəm. Şükrüyə, Allah sən bəlavı versin. İnşallah çox bədbəxt olarsın. Sənə haqqımı halal eləmirəm. Nifrət edirəm sənə. Nə olub? Nə deyir? Aytən. Nə olub Aytənə? Fuad evlənir. Səndən niyə sərt danışır ki? Bəyəm özü istəmir? Mənim əvəzim evlənir. Borca görə? Bu imkansızdı. Mən o adamın borcunu vermişim. Niyə belə elədin? Verdim də. Əmivin borcunu verdim ki, səndən əl çəksinlər. Əmin də o adamdır. Abala, nə fərqi var? Əsas odur ki, o bunu gizlədib, vəziyyətdən istifadə eləyib. Düz deyirsən, Xanzadə xalam. Əsas vacib məsələ budur. Məncə biz gedək, olanları əmivə danışaq. Düzdür. Vaxt itirməyin. Hazırlaş qızım, get. Çantamı götürüm, gedək. Bəs mənə niyə deməmsən? Abala, öldürdün nə uşağı. Get hazırlaş, gəl, tez ol. Çox sağ ol, oğlum. Allah səndən razı olsun. Elədiyin yaxşılıqlar qabağına çıxsın. Həm bir də, sən onlara çox baş qoşma. Onlar xeyir bilməyəndilər. Mənim qızımla da müqayət ol. Narahat olma, Xanzadə xalam. Şükrüyə mənim yanımda heç nə olmaz. Bilirəm. Şükrüyə sənin yanında olanda arxayına. Allah amanında. Axşamın xeyir olsun, Rəşad. Hər vaxtdan xeyir olsun. Qumran. Necəsən? Yaxşı. Görmürsən?
İncimsən məndən? Nə var, nə var? Mən bugün sənin telefonunu aça bilməmişəm. Başa düşdü, mən də yəni, telefonu aça bilmədim, ona görə götürmədim. Yəni, burada incibəli nə var ki? Mən inciməmişəm ki. Sadəcə zəhləm gedir. Mən yığanda, mənim zəngimə cavab verməyəndə. İndi bunun üçün nə etməliyik? Üzr istəməliyəm səndən. Üzr istəməliyəm, sən də bağışda. Üzr istəyirəm. Söz ver ki, bir də belə eləməyəcək səndən. Yaxşı da, yaxşı, yaxşı. Bir də olmayacaq, söz verirəm sənə. Nə olmuşdu, niyə cavab verə bilmirdin? Heç. Dəqiq. Əslində var idi problem. Ay, sağ ol. Nə idi problem? Mübariz öyrəndi sənlə Şükriyənin arasında olan münasibəti. Öyrənib, öyrənib də. Nə olsun? Hardan bildin, sən dedin? Niyə? Deməliydim də, ona görə dedim, Rəşad. Yaxşı. Danışmaq istəmirsən, söz üstübə gəlməyim. Neysə, sən o söhbəti boş ver. Gedək. Rəşad. Bir söz deyəcəm sənə. Mən səni... Yenə də əvvəlki kimi sevirəm. Qızım. Qızım, Şükriyə ilə niyə elə danışdın, hə? Ax, sən dedin ki, özüm istəyirəm. Razıyam. Aytə, balamsan. Nə dərdin var, hə? Nəsə bir dərdin varsa mənə deyə bilərsən. Qızım. Kimdənsə qorxursan, hə? Mənə düzünü deyə. Nəsə gizlədirsən. Səni belə görəndə ürəyim partlayır. Qızım, oğlum. Oğlum, sənə biz. Qumru. Unut. Unut, boş ver nəysə. Elə bil ki, heç mən bu sözü sənə demədim, sən də eşitmədin məndən. Yox, yox, yox. Sən utanmaq lazım deyil, sən öz hisslərindən danışdın. Burada nə var ki? Onsuz da sən mənə qarşı heç vaxt diqqət göstərməmsin. Həmişə ona meyilli olmuşsun. Kimə? Yenə Şükriyə. Bax, biz səninlə danışdıq ki, bir də onun adı çəkilməsin. Zibil elədən gül kimi söhbətin içinə. Nə deyir? Düz deyirəm də. O əvvəllər idi. İndi mən tam başqayam. Fikrim tam başqadır, başa düşürsən. Nədir ki fikirlərindəki? Bunu indi demək biraz tezdir. Nəyi? Biraz işlərim var. Onları yoluna qoyum, sonra sənə hər şeyi danışacağım. Qumru, sən yaxşı qızsan. Qumru, sən yaxşı qızsan, icazə ver cümləti tamamlayayım. Qumru, sən yaxşı qızsan, amma təəssüf ki, bizim münasibətlərimiz alına bilməz. Bunu demək istəyirdin? Yox. Sən məni düz başa düşmədin. Qumru, mənim də sənə qarşı hisslərim var. Sadəcə olaraq,
mübarizlə bu dəqiqə münasibətim demək olar ki, yox səviyyəsindədir. Başa düşürsən, mən onunla gəli münasibətimi qurum, biz dostlaşaq. Sənin adın gələndə mənə yox deyə bilməsin. Bizə kömək elə. Düzələcək mübarizlə münasibətlərimiz. Düzələcək. Sən niyə gəlmişsən az? Əmi, Aytəni fadərə vermə. Onun sənə dəxli yoxdur. Elə sənə görə oldu. Aqsaqqal, niyə qışqırırsan? Fuadın pulu çatıb. Nə? Bir də ki, öz günahı başqalarının üstünə yıxma. Necə yəni vermişəm? Verdim də, verdim ki... Verdim ki, sizdən əl çəksinlər. Bu gündə gəlib məndən pul istəyir. Əgər onun borcu verilibsə... Ooo, Şükriyə xanım. Nə yaxşı təşrif buyurmuşsunuz bizim evimizə. Hansı üzlə gəlmirsən az? Gəlmirsən mənim vəziyyətimi görüb sevinəsən? Yox, Aytən. Gəldim kömək eləyim. Fadərə getməyə məcbur deyilsən. Nə danışırsan sən? Bəlkə mənim yerimə Fuada sən getmək istəyirsən? Yox, Fuadın borcu verilib. Heç nəyə məcbur deyilsən. Necə yəni verilib? Nə hesab edir biz? Gədə söhbət eləyək. Mən də gedirəm sizlə. Göstərəcəm o şərəfsizə. Adam aldatmaq nə olan şeydir? Sən narahat olma. Biz necə lazımdır başa salacaq. Onu çıxarma, otur oturduğun yerdə. Nə hesab edir biz gedək? Kızım. Ata. Salam ata, necəsin? Salam, yaxın gəl. Bayaq Rəşadı gördüm, səni yola salırdı. Əgər könlün varsa, mən razı olaram. Mən başqa atalar kimi deyiləm. Mənimlə rahat danışa bilərsən. Utanma. Biz də cavan olmuşuq, biz də sevmişik. Atam. Sən mən bir dənəmsin, ata. Sən bəlkə də dünyanın ən yaxşı atasısın. Bəlkə də yox, elə elədir. Amma mən elə gəlir ki, bu məsələ haqqında danışmaq üçün hələ biraz tezdir. Mən mübarizdən narahatam. Narahat olma, qızım.
Zamanla o da Rəşadın dəyişdiyini başa düşəcək. Mən çox istəyirəm ki, sənin üzün həmişə gülsün, qızım. Sənin üzü gülər üz görəndə mənə də xoş olur. Elə ananın da ruhu şad olar. Gəl. Abi. Ne istiyorsun ha? Sen ne der adamsın ha? Niye demiyorsun pulun çatıp, borcun bağlanıp? Hadi bol atma. Hop hop hop. Fuat. Axı ben sana dedim, ortalıkta görsen mi? Kardeş, sen Şükriyanı korudun. Bu mesele ise sen ne de? Biz axı seninle kişi kimi söhbət elədik. Bu da senin kişiliğin, ha? Ben sana neyineyim? Kardeş, sen gel, karışma. Yok Fuad, karışacağım. Gel, gel gidelim. Ağlı başlayıq. Bir de ortalıkta görsen mi? Aramızdaki mesele bitti. Çalış bir de gözümü görünme. O sana öyle gelir, mübariz. Gel, sen bunu elemezdin. Şimdi göreyim de. Ayten, danışa bilərik? Çox bayram. Ayten, danışmaq istəyirəm. Gəldim ki, danışaq, sevincimizi bölüşək. Niyə? Nəyi sevincin bölüşürsən ha, sən mənə? Ha? Nəyə sevinirsən? Fuad məsələsi həll olundu. Ona görə. Əla. Özü qəhrəman istəyirsən, hə, böyük iş bacarmısan. Kimsən ha sən, hə? Ay, bədbəxt, ay, yetim, kimsən sən? Cəhənnəm ol, bayra! Ayten. Tez ol, çıx bayra, dedim sənə. Qızım. Gəl, gedək, qızım, gəl. Qoy sakitləşsin, gəl. Mən neynədim? Danışmaq istəyirdim. Fikir vermə qızım. Axır vaxtlar əsəbləri pozulub. Gəl, keç otur. Xavər xala, bilirsən də mən Aytəni çox pisliyini istəmərəm. Bilirəm qızım. Sən ürəyinə salma. Biraz keçər, düzələr. Sən özündən danış. Necəsən? Elə darıxmışdım sənin üçün. Yaxşıyam. Şükriyə. O oğlan kim idi? Adı Mübarizdi. Rəfiqəm Qumrun qardaşdı. Mübariz? Hə, Mübariz. Mübariz. İndi yadıma düşdü. Məni də içərdən çıxardanda Mübarizin adını çəkmişdilər. Bu elə həmin Mübarizdir. Hə. Bəs yaxşı, bunun bu qədər yaxşılıq eləməyinin səbəbi nədir? Bunun məqsədi, niyyəti. Nə məsələdir? Hər yaxşılıq eləyən məqsəd olmuş. Düzdür. Oğlum, əsas odur ki, insan bir yaxşılıq eləmək istəyir. Elə yaxşı adamdır ki, kim nə ehtiyacı olur, kömək eləyir. Nə pis bir məqsədi var, nə də niyyəti. Allah ürəyinə görə versin, bala. Amin. Nəyim yox, mübariz?
Sen hala bilmirsən kimə baş qoşmursan. Sen ne danışırsan? Diyorum alçak bir etek pulumuzu alıp kızımızdan da el çekmir. Bir de şerefsizliği ola. Neyse onun da hiç ne cezası kalmayacak. Adı verişmiştim. Özür görmemiştim. Benim için, alemiz için elediğin her şeye göre çok sağ ol. Hakikaten de adı balayık adamsan. Sen yaxşı oğlansan Natik. Belə axmaq adamlara baş qoşma. Bilirəm ki, gələcək haqqında yaxşı planlarım var. Sən planların haqqında düşün. Nəysə, gec oldu. Biz gedək. Hə. Gecəniz xeyir. Gecəniz xeyir. Sağ ol. Ötürdüğün için çok sağ ol. Değmez. Sen hayatıma girenden çok şey değişti. Hem aileme hem bana çok kömekli eləmsən. Her şeye göre çok sağ ol. Elimden bunlar gelir, eləyirəm da. Ama aslında sen beni bura başka söhbət için çağırmıştın. Onlar o haqda sonra danışaq. Necə məsləhət, əlbəttə olar. Hər şeyə görə çox sağ ol. Gecən xeyrə. Xeyrə qarşı. Kardeşin deyilsin yaman tələsir, heç çay da içmədi getdi. Kimdir səhər-səhər mənim qızımın üzünü güldürən, hə? Heç ata qızlar da işdən yazılır dayanmadan. Hə. Sən nəsə deyirdin deyəsən, mən tam olaraq eşitmədim səni. Fikrim SMS-də qaldı. Deyirəm, qardaşın deyəsən yaman tələsirdi, heç çay da içmədi getdi. O qızı da götürüb yanına. Necədir, işləyə bilir? Şükürü, belə bacarıqlı qızdır ata. Yəqin ki, gələr öhdəsindən. Getərdən bir yoxla da, gör necə işləyir. Yaxşı, gedərəm. Get, hərdən bir get yoxla. Baş üstə ata, yaxşı, gedəcəm. Çox gözəl görünürsən. Sağ ol, xala. İşə gedirsən, hə? Hə. Xala, bağışda səni də kafedə kömək eləyə bilmirəm. Bu nə sözdür? Təki sənin işlərin düzəlsin. Amma yenə də kömək eləmək istəyərdim. Heç ağlına da gətirmə. Sən ağıllı, oxunmuş qızsan. Gərək həyatını qurasan. Bir də belə düşünmə. Sənin köməkliyin bilirsən mənə nə ola bilər? Bax belə qəşən, geyinib, gecinib işə gedəsən. Mən də baxım, sevinim. Xala. Sən çox yaxşı adamsan. Hər şeyə görə sağ ol. Yolun açıq olsun. Sağ ol. Salam abi. Neye gelmişsin?
Dünən aldıqları gətirmişəm. Də lazım olmadı. Götür bunları. Kim deyir lazım olmadı? Mən deyirəm. Dünən evdə bu arada söhbət oldu. Lazım olmadı. Bu söhbət bağlandı. Bağlanmadı, abi, bağlanmadı. Mən qızın fikrini şəxsən eşitmək istəyirəm. Qız sən istəmir. Mənim sənə borcum vardı, ona görə razılıq vermişdi. İndi borcum yoxdur, deməli söhbət bağlandı. Olmadı ki, abi. Mən istəyirəm qızın dilindən şəxsən eşidim ki, mənə ərə getmək istəmir. Çox uzadırsan, ha. Sənə dedilər ki, lazım deyil. Götür də zizibilləri. Neyinirsən? O gün o adamların yanında üstümə xoruzlanır, nə daha bir söz demədim. Buradakı təksən, ha, böyle. Burada kime güvenirsen? Sen mənə deyirsən. Sənə deyirəm. Mənə? Sənə deyirəm. Özün sən. Avara. Götür, əlini çək, götür, əlini. Börek oldu. Hoşuma geldin. Sənlə başqa cür danışacağım, ha, deyəsən. Nə tərə başqa cür, ha? Nə tərə başqa cür? Bundan sonra mən ailəmi narahat eləmə, qutardan. Dedin? Hə, belədir. Hə, ay! Ay! Bana bak, ha? Geçerli sana diyorsan sen, ha? Sen unutma kimsen, neçesen. Yaxşı? Abi, sen kimsenin güvenip, gelip mene, senin hemşeki dostu var. Böyle horuzdan mı burada? Götür şeyleri, çık gidelim. Kızla tanış. Ben onsuz da kız sana vermeyeceğim. Kızın fikri bellidir. Gel! Hadi gel! Kimle doğum ola zamanı? Sağ ol. Aleyküm selam. Necesin, ne var ne ya? Sağ ol, sen necəsən? Sağ ol, şükür adına. O dəfə telefonda biraz əsəbi danışırdın. Hə. Nəsə olmuşdu? İşdə biraz problem vardı ona görə. Mən deyirəm axı, mübariz qərdəşimiz bizi yenə hələ danışmaz. Qərdəşim, bana narahat olma. O dəfə həmin adam gəldi, gördüyü Xanzadə xala ilə dava eləyir. Getdi məsələ həll elədik, onu da başa saldıq, getdi. Əcəb elədin. Çətin o bir də bura gələ. Həli. Nəsə olsa mənə xəbər eləyin. Keçən də bəkinə də fikir verməyin. Bizim gözümüz. Yaxşı. İndi bizə əcəb verirsiniz, mən gedim. Ha, ha. Sağ ol. Ah, Şükrüyə. Mübariz. Necəsən? Yaxşı. Nəsə olub? Gedə yaparım səni. Söhbətimiz də yarımçı qalıb, iş də alınmayacaq. Yaxşı. Mənə nəsə işim vardı. Eşdirim. Səndən səmimi olacağım. Sən mənə çox kömək eləyirəmsən. İndi dələməyə davam edirsən. Mən səni heç vaxt yarı yolda qoymaram. Dünəndən bəri məndən soyuq rəftar eləyirsən. Düzdür. Heç nə deməsən də hiss eləmişəm. Səbəbini də sora bildim. Rəşadın rola münasibətim. Ad günündə də hiss elədim. Aranız yaxşı deyil. Amma əmin ola bilərsən ki, bizim aramızda heç nə yoxdur. Ola da bilməz.
Şükürye, bunu... Bunu mənə niyə deyirsən ki? Sən öz şəxsə hayatında kiminlə istəsən, onunla da münasibət qura bilərsin. Bilirəm. Amma... Sən də güvən hissini qırmaq istəmirəm. Rəşadla mənim aramda heç nə yoxdur. Düzdür, olub. Məncə sən mənim səmimiyyətimə inanırsan. Yaxşı, bəs səbəbi nədir ayrılmağınızın? Sənin ərə getməyin? Rəşaddan soruşsan, çox ehtimal ki, elə deyər. Amma əslində elə deyil. Bəs necə oldu? Əmim məni məcbur ərə vermək istəyəndə Rəşada zəng elədim. Zənglərimi götürmədim. Sonra da yazdı ki, mən narahat eləmə. Fuadın evindən qaçandan sonra Rəşadla görüşdüm. O mənə... Yaxşı. Mən sənə inanırım. Onu tanıdığım günə lənət oxuyuram. Məni ən çətin vaxtlarımda tək qoydu. Bəlkə də elə ən yaxşısı budur. Bəlkə də yox. Elə ən yaxşısı budur. Yoxsa həyatımı ona məhv eləyəcəydim. Sənə başa düşürəm. Rəşadı mən də çox yaxşı tanıyıram. Sözün açığı, biləndə ki, keçmişdə onunla münasibətin olub, istər-istəməz xoşuma gəlmədi. Gec oldu, bəlkə gedək. Belə bir müdürün qarşında eləşim. O da düzdür. Nə oldu? Əmingilinlə səhər tanışa bildin? Yox, hələ danışa bilməmişəm. Birazdan yığıb danışacağım. Ufa, çox murdar adammış. Hə, düzdür. Məhəllədə hamandan qorxur. Deyirlər, həyat yoldaşını öldürüb. Necə yanı öldürüb? Bilmirəm. Polisə də demişdilər. Polis gəldi, apardı. Araşdırdılar, heç nə çıxmadı. Sonra buraxdılar. Deyib ki, həyat yoldaşım kiməsə qoşulub qaçıb. Amma hamı deyir ki, o öldürüb. Heç kim qorxusundan da dillənmir. Əmin də səni... Aytan ona ərə vermək istəyirmiş. Yəni... Bağışla, yadıva salmaq istəmirdim. Yox, eybi yox. Qızım, hara gedirsən? Başa düşməm, sənə hesab verəcəm, hara gedirəm. Səni var, hara geyirəm. Ay, bala, bu nə danışırdı mənlə danışırsan? Mən sənin ananam, narahat oluram axı. Sən mənə görə narahat olma. Getdiyə narahat olma. Heç olmasa getdiyi yeridir. Atan da evdə yoxdur. Əl çək də mənlə. Qumru xanım, Şükrüyə gəldi, mübariz də parkovqadadır. Mübarəkdir. Xeyirli olsun, Şükrüyə xanım. Çox sağ olun, Qumru xanım. Bundan da yüksək yerlərdə oturasınız.
Mübarizin yerində. Az deyirəm, nə yaman şeysən, eysən. İndi də mübarizin yerinə göz bitkinsən. Özün demədim, bundan yüksək yerlərdə. Buradan yüksək bircə qardaşının yeridir. Dayan, deyəcəm qardaşımı öldürsün səni. Dedə. Çox bilmiş. Şükriyəm. Sən mübarizlə danışdın mı məsələni? Hə. Mübarizlə bugün kafedə danışdıq. Mübarizə izah elədim ki, Rəşadla mənim aramda heç nə yoxdur. Olmazsa mümkün deyil. Həm mübariz Rəşadı çox yaxşı tanıyır. Rəşad inanılacaq adam deyil. Niyə elə deyirsən ki? İnanılacaq adamdır. Yox, yəni mən o mənada demirəm. Yəni demək istəyirəm ki, onun mübarizə olan səmimiyyətinə inanıram mən əslində. Mübariz Rəşadı çox yaxşı tanıyır. Məncə sən də tanıyırsan. Deməyim odur ki, sən həmişə məsələyə bir tərəfdən baxırsan. Ay qız, bu məsələyə hər tərəfdən baxmaq lazımdır. Hər tərəfli. Necə yəni, hər tərəfli? Yəni, deyirsən ki, mənə də səhvlər olur? Yox, demirəm, səndə səhv olub. Yəni, mən əslində Rəşadı başa düşməyə çalışıram da. Qumru, Rəşadın başa düşəcək heç bir tərəfi yoxdur. Öz də başa düşmürəm. Sən Rəşadı müdafiə edirsən? Yox, ay qız. Dəli sənə deyirəm, ya sənə? Rəşadın tərəfini mən niyə saxlayım ki? Yox, yox, elə şey yoxdur. Dəli deyək, qız. Ooo, Qumru xanım. Xoş gəlmişsiniz, necəsiniz? Salam canım, sağ ol. Sən necəsən? Çox sağ olun, mən də yaxşıyam. Çoxdan buradasınız? Belə də biraz olar. Nə olub ki? Nə yaxşı gəlmişsiniz? Qızlar dedi gəlmişsiniz, tez özümü çatdırdım. Canın sağ olsun. Nəsə istəyirsiniz, gətirim sizə. Çay istəyirsiniz? Zəhmət olmaz sənə. Yoo, o nə deməkdir? Gətir onu da. Aha, yaxşı. Sizə də gətirin. Əziyyət çəkməyin. O nə sözdür? Gətirərəm. Şükriyə. Əslində, sənə verəcəyim sualın cavabını özüm bilirəm. Amma istəyirəm ki, səndən soruşum. Sən cavab verəsən. Qıza, niyə ilə sifət göstərdin ki? Dünənə kim başqaydı, səni yanında görüb, başqa olub. Yəqin səni qıskanıb da. Məni? Mübarizi sevir də. Sənə gəlmişsən bura, elə bilir ki, aramızda nəsə var. Dəridir ki. Mən mübarizin otağına geyim gəlirəm. Yaxşı. Mübariz müəllim. İcazə versəydiniz, gələrdim otağınıza. Ooo, Qumru xanım. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gördük. Necə dişləriniz, necə gedir? Sağ ol, sən necəsin? Mübariz, bilirsən niyə gəldim? Yox. Sabanamızın il dönümüdür. Xayşirəm, bizsiz getmə. Bizi də apar. Onu deməyə gəlmişsən? Bəs nə? Sənə görə nəyəsə əvvəlcədən deyəsən də. Demədən başıb alıb gedirsən. Yaxşı. Sabah bir yerdə gedərik. Söz versən? Ay qız, mənim hər kəlməm sözdür də. Mən bundan şübhəm yoxdur. Qumru xanım yoxdur?
Gedi? Mübarizin yanına gitti. Sen niye evvelceden demirdin ki Mübariz müəllimin yaxınısan? Ne farkı var? Farkı çoxdur. Gerek deyirdin. Ama senin hiçbir adiyyatı yoxdur.